Verilişin baş sponsoru Berga Çayları. Sponsor uzman doktor Önder Tulumbacı. Salam, akşamınız hayır olsun aziz tamaşaçılar. Aziz bizim değerlilerimiz, hamınızı ürəkdən salamlayıram. Özel səhnədən, Xəzər televiziyasından və istəyərdim öz repertuarımdan oxuduğum mahnılar barəsində, daha doğrusu indi oxuyacağım mahnı barəsində təqdimat edeyim sizin üçün. Çünki bilirsiniz ki, mən öz repertuarımda həm də klasik estrada mahnılarını səsləndirirəm, ifa edirəm. Bu da bizim gözəl sənətkarlarımız tərəfindən oxunub, ifa olunub. İndi oxuyacağım mahnı bizim gözəl sənətkarımız, mənim də çox bəhrələndiyim, zövq aldığım müəllimim Elmirə xanım Rəhimovanın ifasında olan "Kaş ki gözəl olmayaydı" mahnısı olacaq. Sözləri Aşıq Ələsgərin, musiqisi Hökümən Nəcəfovaya aiddir. Yalnız mən bu mahnını Teymur müəllimdən öyrənmişəm. Teymur müəllimə rahat təşəkkürümü bildirmək istəyirəm. Teymur müəllim sağ olsun. Elmirə xanıma da can sağlığı arz edirəm və bütün müəllimlərimə. Buyurun, özəl səhnənin özel ifasıyla bir daha salamlayıram sizi. Xəzər TV-yə baxın. Sizin üçün okuyuram. Kaş ki gözəl olmayaydı. Gözel, sənə məlum olsun, alışıban yanıram mən. Alal gözlər süzüləndə canımdan usanıram mən. Gözel, sənə məlum olsun, alışıban yanıram. Alal gözlər süzüləndə gözəl olmayaydın, saralıban solmayaydın. Kaş ki gözəl olmayaydın, saralıban solmayaydın. Məndən ayrı olmayaydın, olmayaydın, ayrılanla yanıram. Hansı dağın maralısan, heyf məndən aralısan. Sən də yardan yaralısan, baxışınla dalıram mən. Hansı dağın maralısan, heyf məndən aralısan. Sən də yardan yaralısan, baxışımdan qanıram mən. Kaş ki gözəl olmayaydın, saralıban solmayaydın. Kaş ki gözəl olmayaydın, saralıban solmayaydın. Məndən ayrı olmayaydın, olmayaydın.
aşkı güzel olmayaydım. Sen alıban solmayaydın. Kaşkı güzel olmayaydın. Sen alıban solmayaydın. Benden ayrı olmayaydın, olmayaydın. Ayrılan dayanır ama. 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 Əziz tamaşaçılar, əziz bizim xalqımızın gözəl nümayəndələri, mən hər birinizə minnətdaram onun üçün ki, siz həmişə yaxşı musiqini seçirsiniz, sevirsiniz və siz olmasanız biz də olmarıq. Sən yoxsan, bilirəm ki, bu mahnını sizlər gözləyirsiniz. Mən də çox sevirəm bu mahnını öz repertuarımda və arzu edirəm bütün əzizləriniz, doğmalarınız həmişə yanınızda olsun. Heç vaxt əzizinizin, doğmanızın iskilini çəkməyəsiniz və sən yoxsanı bütün bu mahnını sevənlərə həsr eləyirəm. Vüqar müəllimə bir daha təşəkkürümü bildirirəm. Sözləri Baba Qadirli, musiqisi Vüqar Mirzəyev səslənir özəl səhnədə sən yoxsan. Ayrı saldı dünya bizi. Gitmeyin hele de gitmir gözümle. Her gün danışıram özüm özümle. Giller keçip adım düşmür dilimle. Neyleyim unutmak gelmir elimle. Kalbimde sevda var, bir eşk minmen var. Men varam dünya var, bir tek sen yoksan. Sen ait ses var, yanımda herkes var. Niye onlar bes var, bir tek sen yoksan. Kalbimde sevda var, bir eşk minmen var. Ayrı saldı dünya bizi. Kaş seni zamansız itirmeyeydim. Sen gitmeyeydin, ben ötürmeyeydim. Ayrılık bile tez gelmezdi gerek. Biz ne yatmıştık ki ne yuhu görek. Kalbimde sevda.
Xəzər TV-də özəl səhnə davam eləyir və əziz tamaşaçılar, istəyərdim ki, Fərid Kərimli ilə qeyd eləyim, o da mənim əziz dostumdur. Onun da bir neçə mahnısını ifa eləmişəm və bugün xüsusi olaraq Fərid Kərimlidən Kaş yanında olaydın mahnısını ifa eləmək istəyirəm və bu mahnının aranjmanı Ervin qardaşıma məxsusdur. Kaş yanında olaydın səslənir. Sessizlik var Yanımda hayal edirəm seni Ruhumda tənhalıq Sensizlik var Kaş yanımda olaydın Ürəyimə dolaydın Əllərimi tutaydın Bərk-bərk Hayatımda qalaydın Kaş yanımda olaydın Tutaydın bək-bək Həyatımda qalaydın Davam edirik əziz tamaşaçılar. Mən bilirəm ki, indi oxuyacağım mahnını çoxlarınız gözləyirsiniz. Çünki mənim repertuarımda fərqlənən və deyərdim ki, ən çox sevilən mahnılardan biridir. Dənizin nəğməsi adlanır bu gözəl mahnı. Mahnının sözləri və musiqisi Hacı Anara məxsusdur. Dəniz qədər sizə ruzi bərəkət, gözəlliklər arzu edirəm. Dənizin nəğməsi sizin üçün səslənir. Dənizin nəğməsi Sənə nələr söyləsin Bu dənizin dalğası Səni mənə gətirsin Bu dənizin nəğməsi Sənə nələr söyləsin Bu dənizin dalğası Səni mənə Sen olan günleri
gözlerini yumarken seni bana getirsin. Bu denizin nağmesi sana lay lay söylesin. Gözlerini yumarken seni bana getirsin. Getirsin bana illeri, senle olan günleri. Aparsın bu illeri, sensiz geçen günleri. Bir daha hayırlı olsun aziz tamaşaçılar. Ümid varım ki güzel, değerli konsertimizden siz de zövk alırsınız. Her bir ifaçının ifaçılığında biri-birinden aziz, güzel mahnılar olur ki, bir bəstəkara məxsus olur. Mənim de yaradıcılığımda Vüqar müəllimin xüsusi bir yeri var mənim için. Allah canını sağ eləsin. Və 6-8 ritmi de bizim Azərbaycanımızın milli ritminin belə deyək də ölçüsüdür. Mən özüm də 6-8-ci ay doğulmuşam, ona görə 6-8 ritmində tut əlimdən ay sevgilim səslənəcək sizin üçün. Keçdi aylar, keçdi illər, sən yanımda qaldın deyə. Bağçamızda açdı güllər, sən yanımda. Açılsa seher, ben her an yanındayım senin.
Aziz tamaşaçılar, yine de repertuarımda özümün de çok istediğim mahnılardan biri Seven Gelbin Həzin Səsi adlanır. Ben Elmira Hanım'a teşekkürümü bildirirəm bu mahnı hem adı için hem de bu mahnını biz Elmira Hanım için oxumuşuq ve istedim ki siz de kulağa sağsız dinleyesiniz. Elə insanlar var ki belki de ilk defa dinleyecekler. Seven Gelbin Həzin Səsi səslənir, buyurun dinleyin. Gözlerin aynası ya, bir mehabbet dünyası ya, çaresizem, elaçsızem ben. Sen güzellik ilahesi, seven gelbin hezin sesi, düşünme ki sizlər bir daha salam verirəm əziz tamaşaçılar. Mən düşünürəm ki bugün İlhamə xanım bizim böyük sənətkarımız sağ olsaydı
onun bir mahnısını okumağıma razılıq verirdi, ürəklə hə deyirdi. Mən də nə eləyirsən mənə görə, nə eləyirsən mahnısına müraciət eləmişəm. İstəyərdim bunu sizin üçün səsləndirib. Buyurun, dinləyin. TV-də özəl səhnə davam edir. Çox şadam ki, bugün mən sizinlə görüşə gəlmişəm, əziz tamaşaçılar. Özəl bu gözəl verilişin
Həm də özəl verir üçün bütün kollektivə təşəkkürümü bildirirəm. İndi oxuyacağım mahnı onun adı Dünyadır adlanır. Bu mahnı xüsusi olaraq həmişə yadımda qalacaq ona görə ki, bir də geçsin gəlməsin o qayğılı qadalı günlərdə o pandemiya dövrlərində səslənmişdi. Amma indi ən gözəl bizim bu gözəl qələbəmizdən sonra, Qarabağımızın şanlı qələbəsindən sonra bütün mahnılar bizə ayrı cür ləzzət eləyir, ayrı cür yaraşır bizə, gözəl yaraşır. Ona görə də onun adı Dünyadır, sizin üçün oxuyur. Sözlerden ben aldım. Ele güzeldi oldu ilk günden sevdalı. Yuhu kimi şirin hem de oldu cazkar. Onun adı Dünyadı. Bir vaktler sanmıştım dayım bak. Onun adı Dünyadı. Fanimiz çok gaddar. Bilmezdim insan ömrü geçti. Çok günler aylar ile geçti. Bezdim ben artık bu sevdadan. Yoruldum dünyada. Bilmezdim insan ömrü geçti. Çok günler aylar ile geçti. Bezdim ben artık Axşamınız bir daha xeyirli olsun, mənim əzizlərim. İndi isə istəyərdim yenə də daha bir ritmik, gözəl bir musiqi. Hələ də sevirəm adlanır və bu mahnı da Müşərrəf Bakinskaya məxsusdur. Müşərrəf xanıma təşəkkür edirəm bu gözəl nəğmə üçün. Buyurun, dinləyin. Hələ də sevirəm, yenə də sevirəm. Heç unutmadım ki, mən onu nə olurum.
aşık hem ona sadık. Neden unudum ki hatiresi aziz? Gecikti hoşbahtlim, nece yandırayım. Sonda birbirimize bine yaklaştık meleğim. Olmasak kaç günlerim, direm özüm özüme. Bu da koy ders olsun bana. Masakta gülüşlerin yar, yalan yalan söz vermelerin. Olmasaydı kaç günlerim, direm özüm özüme. Bu da koy ders olsun bana. Ay hele de sevirem, yine de sevirem. Unutmadım ki ben onu, ne olur olsun. Ben ona aşık hem ona sadık. Neden unudum ki hatiresi aziz? Hoşbahtlim, nece yandırayım. Sonunda birbirimize nece yaklaştık meleğim. Olmasaydı kaç günlerim, değirem özüm özüme. Bu da koy ders olsun bana. Uzakta gülüşlerin yar, yalan söz bilmelerin. Olmasaydı kaç günlerim, değirem özüm özüme. Bu da koy ders olsun bana. Hiç unutmadım ki ben onu, ne olur olsun. Ben ona aşık hem ona sadık. Neden unudum ki hatiresi aziz? Hele de sevirem, yine de sevirem. Hiç unutmadım ki ben onu, ne olur olsun. Ben ona aşık hem ona sadık. Neden unudum ki hatiresi aziz? Hiç unutmadım ki ben onu, ne olur olsun. Ben ona aşık hem ona sadık. Neden unudum ki hatiresi aziz? Nerede sevirem? Evet, tamuşaçılar, daha bir güzel verilişin, özel sahnenin sonuna geldi, çattık. Axarına deyərdim, çünkü inşallah sizi yine de güzel konsertler gözlüyor. Hər bir həmkarına da uğurlar arzu edirəm və istərdim sizin üçün gözəl bir vətənpərvər ruhunda Azərbaycanımıza həsr olan bir gözəl nəğməni təqdim edeyim. İlk dəfə olacaq bu verilişdə oxuyuram. Sözləri Zeynəb Ədalət qızının, musiqisi Aynur Adil qızınındır. Bildiyiniz kimi bizim möhtəşəm qələbəmizin, böyük qələbəmizin artıq ikinci il dönümünü yaşadıq. Bu qələbəmiz münasibətilə hər birimizi təbrik edirəm. 2 gün öncə də bizim bayraq günümüz, bayraq günü bayramımız idi. Mən istəyərdim elə bu mahnını həm qələbəmizə, Qarabağımızın şanlı qələbəsinə, həm də bayraq günümüzə həsr eləyim və demək istəyirəm gözün aydın Azərbaycan. Her zaman yolum kessin Qarabağdan, gözləyirdim sağlıqdan, gözün aydın Azərbaycan. Gözləyirdim sağlıqdan, gözün aydın Azərbaycan. Xəyal qurdum mən her zaman, yolum
kahramandır her askeri, gözün aydın Azerbaycan. Kalan olsun ordumuza, son koyuldu ayrılığa, örneği oldu bu dünyaya, gözün aydın Azerbaycan. Kalan olsun ordumuza, son koyuldu ayrılığa, örneği oldu bu dünyaya, gözün aydın Azerbaycan. Haberlerin en güzeli, biz almışız hoş müjdeni, bütün dünya gördü seni, zafer çaldın Azerbaycan. Bütün dünya gördü seni, zafer çaldın Azerbaycan. Hayal kurdum ben her zaman, yolun kesin Karabağ'dan, gözleyirdim sağlıktan, gözün aydın Azerbaycan. Gözleyirdim sağlıktan, gözün aydın Azerbaycan. Ruhum şad olsun şehidin, alındı kendin şehrin, kahramandır her askerin, gözün aydın Azerbaycan. Halal olsun ordumuza, son koyuldu ayrılığa, örneği oldu bu dünyaya, gözün aydın Azerbaycan. Halal olsun ordumuza, son koyuldu ayrılığa, örneği oldu bu dünyaya, gözün aydın Azerbaycan. Gelişim Baş sponsoru Berga Çayları. Sponsor Uzman Doktor Önder Tulumbacı. Özel sahne.